sen benim meslekimi bir nehara satın almak istiyorsan ben sana o ihtiyarı hiç öde vermem. Bugün biz bu görkemli Azerbaycan medeniyet incesanet xadimi hakkında size söhbət açacağım. Sevgi məhəbbətdən şam kimi əridi, ona görə. Vaxt gələcək, mən bu həyatda olmayacağım. Məndən sonra çoxları gələcək. Yaxşıları da olacaq, pisləri də. Amma Tofiq Tağızadədən bir daha olmayacaq.